Böyle köyün Akutos kent belediyesi. Belli belli. Bu Akutos kent belediyesi değil. Bu tikinti apardığı yeri, ev dikmek istedim. Mən yen diye, mən Rüstem oğlu, Hamlet Füzuli oğlu, Uzaroğlu köhnə Xudat kent sakini. 9 ildir bu yerin yer sənədi vermirlər. Verilən sənədlər əsasız, farşiv sənədlər mənə yüklənilib verib. Bunun səbəbi nədir? İcra hakimiyyəti və digər qurumlar, Uzaroğlu köhnə Xudat belediyesi, bax, saxta sənədlər verib bunlar. Bunlar harda yaz, bura bax. Əsasız, bu bir. Bax, iki. Bax. Qol var, peçat yoxdur. Bax, buna görə yüzlərin dəfə getmişim. Yaxınlaşdır, çəkeyim onu. Bax, bu sənədə bax. Qol var, peçat yoxdur. Əsaslı sənədlər, görürsünüz? Bax, bura bax. Bu sənədlər nədir? Bura bax, bu sənədlər. Nə üçün mənə verilib? Mən vətəndaş mənə nə üçün verilib? Bax, bu sənədlər. Bax, bu sənədlər nə üçün? Nəyə görə mən istifadə edib? Bir. Bu sənədlər. Gəh buna deyir, gəh ona deyir. Bunlar, bu nə sənədlər? Bura bax. Baba bu ne hansı ne üçün bu sənədlər? Mən nəyə görə verdim? Burada ya tikinti apara bilmirəm, ya heç hədə qorxu gəlir mənə bu. Mən Mədur Elçin o vaxtı Xəyalov Leyla sonra Qusar rayon icra hakimiyyəti üzü başda olmaqla şair Alxasov onu heç icra başçısı deməyə mənə dilim gəlmir. Və onun adəti qurumlar və digər rəhbər təşkilatlar bunlar cəmaatdan və ya Qusar rayon köhnə Xudat cəmaatdan nə istəyir? Desin də nə istəyirlər? Bax, bura əllə düzəldiblər. Bura, mənim atam əllə düzəldib. Burdan 3 maşın zibil aparıblar. Bu, bütün zibilxana yiyib burdan. Buraya 2-3 ay bundan qalır. Yox, bax, buraya bax. Bura zibilxana yiyib. Bura gətirib də çıxıb zibil də tüktürürlər. Hədə qorxudur gəlirlər. Bura bax, bura bağlıqdırmışıq. Bax, bura bağlıqdırmışıq. Hələ belə bağlıqdırmışıq. Bax, bura bax, bura bax. Burda zibillə doluydu. Bura, axı, su içməyi yerləyib burda. Mümkün deyildi bura. Bura bax, bura neyinibsi bax. Buradan da ax var, buradan bunlar çəkiblər ax yuxarıdan. Bura bax. Bu əlavə ax buradan üzləri üçün çəkiblər. Bunu da bunlar üçün çatıblar. Bilmirəm dediyinə görə. Bu bir payda ora kimi olmadı mənə yerində. Onu da bu konsuluya satıblar bura. Bunlar nə istəyirlər? Bunlar nə eləmək istəyirlər? Harda? Bura dağıdıblar. Bura pis gündə. Bu mənim atam hamısı təmizləyiblər bura. Təmizlik elə bura təmizlik işləri yuxarıdan. Bunlar nə eləmək istəyir? Kimə hədə qorxu gəlirlər? Kimdir bunlar? Arxada dururlar, deyiblər ki, mən arxada icra hakimiyyət durub. Usar hə, demək istəyir ki, arxanda icra hakimiyyət. Arxanda mən icra hakimiyyət durub. Ya filan kəs durublar, filan kəs strukturla durub. Biz dəfələrlə bax, onlara xəbərdarlıq baxmayaraq, axırıncı və son xəbərdarlıq baxmayıblar bunlar heç bir şey. Və mən təzədən şikayət eləmişəm həmən ADT qurumlara. Hal-hazırda məktublar var. Üstündədir. Göstərim istəsə. Bax. Respublikanın baş prokurorluğa. Bu bir. Yəni. Respublikanın baş prokurorluğuna. Baş prokurorluğuna. Sonra və oranın adəti qurumlara da, da? Yəni ki, bax bura. Bax, bu ünvanları da mən çeyləmişəm mən. Hal-hazırda şikayət etmişəm. Bax. Bax, bu müəllimə də mən şikayət vermişəm. Operativ məlumat vermişəm mən. Bunlar haqqında bütün məlumatlandırmışam. Bax. Dövlət təhlükəsizliyi. Ha, bəli. Mən məlumat vermişəm, çatdırmışam mən. Bütün şeyi operativ qaydada məlumat çatdırmışam. Bunlar nə eləmək istəyirlər ki? Niyə baxılmırlar ki? Nədir? Ölçü götürürlər hər halda. Hər halda ölçü götürərlər. Ha. Niyə görə? Nə səbəbi desin də mən vətəndaş yaşamağa qoymurlar. Bu Qusar rayonunun icra başçıdan tutmuş axırıncı hüquq mühafizə orqanları bizə yaşamağa qoymurlar burada, istəmirlər. Yəni ki, hər hansı işlərlə, başqa şeylərlə hədə qorxu gəlirlər və digər şeylərdə başqa oyunlar açırlar. Mənim üstündə gəlib də polislər.
Hayır, ben bezeyim. Qusarın köhnə Xudat kənd bələdiyyəsi polislə hədələyirlər. Sonra kim hədələyir polislə? Xəlilovlardır və digər. O sizi hədələyir. Məni hədələyir, bəli. Mən də vətəndaşam. Mən də qorxmuram onlardan. Mən şikayət eləmişəm mən. Mən polislə kimdir? Mən polis bu yeri bu daşın üstündə qoyubmu, getibmi? Bu ev tikəndə bu hansı polis orqandır? Hansı Qusar rayon prokurorluq orqan bu daşın üstünə tikibmi? Bax bu boyda evlər tikiblər. Kimsə gətirib qoyubmu? Yox. Niyə görə qanunsuzluq eləyirlər? Çünki üzlərin əli var orada. Həmin C-lərin əməkdaşlarının bəzi əməkdaşlarının yəni ki, xidməti vəzifə təsadüflərindən sui istifadə edirlər. Yəni bunu mən açıq deyirəm mən. Hədə qorxu yolu ilə cəmaatı qorxudurlar. Ancaq mən qorxmuram. Xahiş edirəm ölkənin rəhbərliyindən ciddi şəkildə cəzalandırsınlar bunları.